Bizim canımız yanır. Türkiyə bizim evimizdir. Evimiz yanır. Və bilirəm ki hər kəs ruhən ordadır. İndi təsəvvür edirəm ki, ruhumuz necə yanır. Adamları adamlarımız, dağları dağlarımız, ağacları ağaclarımız, dənizləri dənizlərimizdir və yenə deyirəm, Türkiyə bizim doğma evimizdir. Türkiyə bizik. Bəli, baxın, mənəm. Baxın, sizsiniz. Türkiyə bizim üçün qardaşdır. Ya da varlığı bizə bəs olan yaxın bir qohum, dost və ya yoldaş kimidir. Dostunu yarı yolda qoymayan yoldaşdır Türkiyə. Yolumuz da, daşımız da eynidir. Bir də ən ənəmlisi, qardaşdır Türkiyə. Hər zaman fəxrlə yanındayam dediyin can Azərbaycan yanındadır Türkiyə. Canımız yandığı kimi can da yandırırıq. Yalnızca göndərilən canlı qüvvə və helikopterləri demirəm. Burdan hər kəsin qalbi orada döyünür. Və canın bir də heç vaxt yanmasın Türkiyəm deyirəm. Mübarizəni yanğın terrorunda görən əllər isə yenə də sənin qarşında qandallanıb diş çökəcək. Sən güclü və məğlub edilməzsən Türkiyəm.